Tux kəndi mədəniyyət beşiyi olmaqla yanaşı, həm də bir çox dini məbədlərin məskənidir. Belə məbədlərdən biri də qədim Alban kilsəsi olan İohan monastırıdır ki, bu monastır uzun illərdən sonra əsl varisləri, udilər tərəfindən ziyarət olunur. İşğaldan azad edilən Xocavənd rayonundakı qədim Alban məbədi uzun illərdən sonra əsl varisləri olan udilər tərəfindən ziyarət edilib. Kilsədə şamlar yandırılıb, ayinlər icra olunub. Alban Udi Xristiyan icmasının sədr müavini Rafiq Danakari açıqlamasında bildirib ki, bu kilsə qədim Alban dövlətinə məxsus bir tikilidir. Ölkə rəhbərliyinin dediyi kimi, bu kilsə artıq azaddır və əsl sahibləri tərəfindən ziyarət edilir. Demək, kilsə azaddır. Biz de geldik bugünkü gün burada. Necə ki bizim müdrik prezidentimiz demişdi ki bu kilisenin sahipleri bizim udi kardeşlerdir. Biz de bugün geldik, ziyaret eledik, şamlar yandırdık, dualar okuduk. Hem şehitler için dualar okuduk, hem hospitalda yatan bizim asker balalarımız için, hem kulluq eleyen, bizi koruyan askerler için. Bizim için çok hoş oldu. Bugün müqəddəs gündü. Bizim icma, demək, birinci dəfə bura gəldik. Öz ana dilində, demək, udi dilində ibadat elədik. Tux kəndində dini məbədlər daha çoxdur. Onlardan 3 ədədi qədim Alban məbədləridir. Hazırda dayandığımız kilsə isə Müqəddəs İohan kilsəsidir. Səfərdə iştirak edən Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Rəvan Həsənov söyləyir ki, bugün tarixi ədalət bərpa olunub. 12-13-cü əsrə aid olan məbəd Alban udiləri qarşılayır. Uzun illərdən sonra onlar öz ata-babalarının yadigar qalan məbədlərində dini ayin icra edirlər. Müşahidə onu göstərir ki, Ermənilər bu kilsəni də mənimsəməyə çalışıblar. Burada sonradan əlavə olunan erməni dilində daşların yeni olduğu ilk baxışdan görünür. Təbii ki, ermənilər bu irsi də, bu məbədi də mənimsəməyə çalışıblar. Görürsünüz ki, sonradan əlavə olunmuş erməni dilində olan daşlar burada əlavələr mövcuddur və onun yeni olduqlarını da ilk gözdən də görmək mümkündür. Əlbəttə ki, bu onlar üçün çox vacib idi. Ona görə ki, bu torpaqlara iddialı olmalarına əsas verəcək yeganə ideoloji əsas Alban irsinin mənimsənilməsi idi. Amma tarixi ədaləti saxtalaşdırma o qədər də sant deyil. Məhz bu irsin azərbaycanlılara məxsus olduğu hər kəs tərəfindən artıq etiraf olunur. Eyni zamanda bu günləri Həvari kilsəsinin yeganə daşıyıcısı olan udilər də əsrlər boyu öz tarixi inanclarını, ibadətlərini, ənənələrini unutmayıblar. Qeyd edək ki, Xocavənd rayonunun Tux kəndində yerləşən Müqəddəs İohan kilsəsi tarixi memarlıq abidəsi olaraq Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi tərəfindən ölkə əhəmiyyətli abidə kimi qeydiyyata alınmışdır. Müqəddəs İohan kilsəsi böyük maliliyə malik ərazidə inşa edilib. Buradan bütün kənd ərazisinə, həmçinin ətraf bağlar və dağlara gözəl mənzərə açılır. Lalə Əliyeva, Aydın Yavərzadə, Dünya TV.